Tamam, hər vaxtınız xeyir. Deməli, n-ci dərəcənin kök və onun xassələri mövzusunda tapşırıq 63-də qalmışdı. 1-ci kəsirdə deyək, kəsri ixtisar edin. Kəsri ixtisar eləməkdən ötürü 4-cü dərəcədən a-nın kubu yazıram bunu. İndi buna da n-in kubu yaza bilərəm. 3-cü dərəcədən kök altında b-nin kubu yazıram. Deməli bu oldu 4-cü dərəcədən kök altında a - 3-cü dərəcədən kök altında b də məxrəc bərabərdir. İndi surəti kublar düsturu ilə, vuruq, yəni kublar fərqi düsturu ilə vuruqlarına ayırsam, birinci mötərizədə olası 4-cü dərəcədən kök altında a - 3-cü dərəcədən kök altında b, ikinci mötərizədə bunların cəminin kvadratı, yəni 4-cü dərəcədən kök altında a-nın kvadratı + 4-cü dərəcədən kök altında a ilə 3-cü dərəcədən kök altında, altında b-nin hasili və + kök altında 3-cü dərəcədən b-nin kvadratı. Məxrəcdə də olduğu kimi qaldı. 4-cü dərəcədən a çıxılsın 3-cü dərəcədən b. Bununla bu ixtisar getdi, yerdə qaldı bu. İndi bunu da biraz sadələşdirsəm, burada 4 ilə 2 ixtisar gedir, qalı kök altında a. Burda 1 4-cü dərəcədən də 1 3-cü dərəcədən onların içini də 12-ci dərəcəyə gətirə bilərəm. 12-ci dərəcədən a-nın üstü 3, b-nin üstü 4 olar. Burda da kvadratla kub üstəcə getmir, heələ qalır 3-cü dərəcədən b-nin kvadratı ifadənin sadələşmiş forması. 2-ci tapşırıqda a xılsın b-dir. 2-ci Nəhristə 4-cü dərəcədən kök altında a üsə 4-cü dərəcədən kök altında b idi. Buna görə mən bunu da surətdə, çeyn də yazıram. 4-cü dərəcədən kök altında a-nın kvadratı çıxılsın. E, bir dəqiqə, a üstü burda bunu belə vuruqlarına ayırmaqla biraz çətin olar. Gəlin belə edək, qoşmasını burax bu. Deməli 4-cü dərəcədən kök altında a üstəcəl 4-cü dərəcədən kök altında b-nin qoşmasını vursam, hələ ki, yəni 2 dəfə vurcuq. 4-cü dərəcədən kök altında a çıxılsın, 4-cü dərəcənin kök altında b. Surətdə olduğu kimi yazım hələ ki, a-b-n idi. Deməli məxrəcə vurduğum ifadəyəm. Surəti də vurmalıyam. 4-cü dərəcənin kök altında a çıxılsın, 4-cü dərəcənin kök altında b. Bərabərdir. Bu surət olduğu kimi qalır. Məxrəcdə də olur 4-cü dərəcədən kök altında a-nın kvadratı çıxılsın, 4-cü dərəcədən kök altında b-nin kvadratı bərabər. Deməli burdakı surəti yenə olduğu kimi yazıram. 4-cü dərəcənin kök altında a çıxılsın, 4-cü dərəcənin kök altında b. Məxrəcdə də bu 4 ilə 2 ixtisar gedir, qalır kök altında a çıxılsın kök altında b. İndi bu ifadəni yenidən qoşqmasına vururam. Kök altında a + kök altında b-y. Məxrəci vurduğuma görə surəti də vururam. Kök altında a + kök altında b-y. Bərabərdir. Məxrəc bizə verir kök altında a-nın kvadratı - kök altında b-nin kvadratı. Surət eləc olduğu kimi qalsın. Bərabərdir. Deməli bu məxrəc də oldu a - b. Surətdə də var idi a - b. 4-cü dərəcənin kök altında a-sı 4-cü dərəcənin kök altında b, bir dənə də kökdə a üstəcə kökdə b. Burada a-sı b ilə ixtisar gedir, qalır bu ikitən ifadə. Bu ikitən ifadəni vurub açmaq da olar, belə saxlamaq da olar. Yəni istəsaz bu cavabı götürürsəz, istəsaz vuraq gəlir. Deməli, 4-cü dərəcədən kök altında a-nı kök altında a-ya vurmaqdan ötürü bunu da 4-cü dərəcənin kök altında a-nın kvadratı eləyirəm sonra üstə gəl 4-cü dərəcədən kök altında a-nı vururam. Bunu da 4-cü dərəcədən kök altında b-nin kvadratı edirəm. Sonra keçirəm ikinciyə. Bu 4-cü dərəcədən kök altında bdir vurulsun. Bunu da 4-cü dərəcədən kök altında a-nın kvadratı yazıram və bunlar da bir-birinə buranda eyni dərəcəyə gətirirəm. 4-cü dərəcənin kök altında b-ni vururam. 4-cü dərəcənin kök altında b-nin kvadratına bərabərdir. Bu olur 4-cü dərəcədən kök altında a-nın kubu üstə gəl. Bunlar içisi bir yerdə olur. 4-cü dərəcədən a-nın b-nin kvadratı bu olur. 4-cü dərəcədən a b-nin kvadratı və bu da olur çıxılsın 4-cü dərəcədən kök altında b-nin kubu. Yəni bunu vuruq açmaq da olar belə. Ya da belə saxlamaq da olar. İkincisi idi bu. Üçüncüsünə baxaq. Aslında, a, üçüncü də burada çapda be düşmüşdü. Əslində olmalı idi. 3-cü. Deməli 3-cü ifadədə nəyə niyə? 1-ciyə baxıram. Surətə və məxrəcə baxıram ki, yəni nəynəsəm bir-birinə oxşuya. Yer. Bunun yerinə yazıram belə. Surətin yerinə kök altında a kvadratı da kökə girəndə a da kökə girəndə a kvadratı olur. Burda da kök varsa, deməli olur kök altında a-nın kubu çıxılsın 4-cü dərəcədən b-nin kubu yazaq bunu da məxrəcə daldığı üçün yazaq eləki 4-cü dərəcənin kök altında b çıxılsın kök altında a. bərabərdir indi bu sürəti vuruqlarına ayırsam kublar düsturuna birinci kub mötərizədə olası kök altında a çıxılsın 4-cü dərəcədən kök altında b. 2-ci mötərizəmizdə də olasızdır. 1-incinin kvadratı, yəni bunun kvadratı kök altında a-nın kvadratı + 2-nin hasilin kimiisdir. Kök e, 2 misli yoxdur da, nətəmin kvadratı. Vurulsun 4-cü dərəcədən kök altında b + 4-cü dərəcədən kök altında b-nin kvadratı. Məxrəci də yazsam 4-cü dərəcədən kök altında b - kök altında, altında a = Bununla bu çıxsa gedir, yerində qalır -1 mənfi. Deməli, bu mötərizə qaldı. Kök altında a-nın kvadratı eləyir. a çıxılsın. Buların biri ikinci dərəcədir, biri dördüncü dərəcə üstə üstə gəldi, çünki qavaqda çıxma yazmışam. İçində dördüncü dərəcə yazanda olur a kvadratı b və burada da e, b-nin e, kvadratı ilə 4 ixtisar gedir. Qalır üstə gəl kök altında b mənfi nəzərəm götürsəm mənfi a çıxılsın 4-cü dərəcədən a kvadratı b bir dənə də çıxılsın kök altında b bu da oldu 3-cü misal 4-ə baxaq 4-cü misalda yenə surət məxrəci qoşmasına vuraq deməli kök altında a çıxılsın kök altında b-dir Nə qədər də 8-ci dərəcənin kök altında a - 8-ci dərəcənin kök altında b-dir. Əvvəlcə bunu qoşmasına vururam, kök altında 8-in 2 dərəcədən a - kök altında 8-ci dərəcədən b-yə. Bu çıxmadır deyə toplamaсына vururam, toplama olduğuna görə surətə də toplamaсына vururam. a üstə gəl 8-ci dərəcənin kök altında b bərabərdir. Deməli kök altında a - kök altında b qalır və 8-ci dərəcənin kök altında a üstə 8-ci dərəcənin kök altında b də qalır. Məxrəcdə də olur birinciyinin kvadratı - ikinciyinin kvadratı. Bunu kvadratə yüksəldəndə olur 4-cü dərəcədən kök altında a. Yəni a-nın kvadratı olur 8-ci də. kvadratla 8 ixtisar gedir, bu qalır. çıxılsın 4-cü dərəcədən kök altında b. Bunu yenidən qoşmasına vururuq məxrəci yenidən qoşmasına vururam. 4-cü dərəcənin kök altında a + 4-cü dərəcənin kök altında b. Surəti də vururam. 4-cü dərəcənin kök altında a + 4-cü dərəcənin kök altında b = Deməli surətdə olduğu kimi qalır, çı çıxılsın kök altında b, 8-ci dərəcənin kök altında a + 8-ci dərəcənin kök altında b. 4-cü dərəcədən kök altında a + 4-cü dərəcədən kök altında b məxrəcdə də olur 4-cü dərəcədən kök altında a-nın kvadratı e, 4-lə də a kvadratı ixtisar gedir qaldı kök altında a çıxılsın burada da 4-cü dərəcədən kök altında b-nin kvadratı da kök altında b eləyik bu və burada da aydındır ki bununla bu ixtisar gedəsi qalıbsdı bu ikidə məcərzə deməli bərabərdir 8-ci dərəcədən kök altında a + 8-ci dərəcədən kök altında b Cəminə 4-cü dərəcənin kök altında + 4-cü dərəcənin kök altında b-nin hasil Belə. 5-ə baxaq. 5 də yenə surət olduğu üçün yazıram. Yəni ya də belə baxa bilərəm əslində buna. Deməli kök altında x-in kubudur bu. Çünki burdan x-in kubundan iki dənəsindən x çıxır, bəli. Üstə gəl y-ni də yerinə yazaram. 3-cü dərəcədən kök altında y-nin kubu. Və məxrəcə də yazıram x-çıxılsın 6-cı dərəcədən x kvadrat kubu y kvadratı üstə gəl 3-cü dərəcədən y-nin kvadratı. Bu dərəcəmiz var bərabərdir. Surəti Kublar üstüyle vuruklarına ayırsan Birinci mötezi var. Çöç altında x üstüde 3 Üçüncü dereceden çöç altında y. İçincide de ne natamamı kvadratı. Bunun kvadratı y'si. Çöç altında x'in kvadratı. Çık. Çöç altında x vurulsun. Üçüncü dereceden y. Üstüde gel. Üçüncü dereceden y'in kvadratı. Ve hıraşta da x çıksın. Altıncı dereceden x kubu. Y kvadratı. də kvadrat var, var, var. üstəgəl 3-cü dərəcədən kök altında y-nin kvadratı bərabərdir. İndi surətdəki ikinci e, ötəcəyəm biraz sadələşdirək. Birincini yazsaq olduğu kimi. İndi ikinciyə baxıram. Kök altında x-in kvadratı bizə verir x-çıxılsın bu 1-i ikinci dərəcədədir, 1-i üçüncü dərəcədir. Sini dərəcə. də altıncı dərəcəyə gətirsəm, altıncı dərəcədən bunu 6-ya gətirirəmsə, deməli 3-ə yüksəltməliyəm bunu, x-in kubu. Bunu da 6-ya gətirirəmsə, x kvadratına yüksəltməliyəm və üstəcə 3-cü dərəcədən kök altında y-nin kvadratı. Və məxrəcə də eyni yazıram. Görürəm eynidir də məxrəçlə çıxılsın. 6-cı dərəcədən x³ y-nin kvadratı üstəcə 3-cü dərəcədən y-nin kvadratı məxrəçlə bu ikinci mötərizə ixtisar gedir. Qalıcı kök altında x üstəcə 3-cü dərəcədən kök altında y Və burda e, 4-lə 6-nı eyni misal verib, amma arxada cavablar fərqlidir. Ona görə də yəqin 6-nın yendi başqa misal olmalı idi. Daha alta qaldı, çünki 4-lə eynidir. 7-nə sətsə də baxaq. Deməli 7-də yenə burda x e, üstü 4 + y-i biz heç nə eləyənmirəm, amma məxrəcəcinə baxıram. Məxrəcəcinə. Deməli yazıram belə a + b kimi nəzər alıram və kublar düsturünə əsasən bunu ikinci mötərizəsini yazıram. Birincinin kvadratı, birinci ilə ikincinin hasilinin hasili, ikincinin kvadratı. Yazandan sonra deməli eyni kəsri məxrəcini bu ifadəyə vurduğuma görə surəti də bu ifadə ifadəyə vururam. Birinci mötərizəmiz olduğu kimi qalır. İkincidə də deməli burada yalnız ikisini eyni kökə yazıram və məxrəci biraz sadələşdiririk. Məxrəci sadələşdirəndə olur birinciyinin kubu + ikinciyinin kubu. Bu x-in kubu, 3-cü dərəcənin kök altında x-in kubi ilə kök 3-cü dərəcənin kök altında y-i qovuşaldıram. Burada olur x-in kubudur. Burada da kublar ixtisar gedir, qalır x2 bir yəridə olur x üstü 4 + y. -i surətdə də x üstə 4 üstə y var. Burda da deməli yenə misal olduğu üçün yazdım, yəni mötərzənə üçün. Bunlar ixtisar getdi, qaldı bir dənə ikinci mötərzəmiz, yəni bu ifadə. Biraz yazılışında qarışıqlıq çoxdur. Deməli ikincisinə də baxsaq, 8-incisini, səhkiz, 8-incisini daha doğrusu. 8-incisini də Yenə burda baxıram nəyə? Deməli surəti yazdım, məxrəci vururam qoşmasına, yəni kvadratlar fərqi kimi qoşmasına vururam. Deməli burada toplamadı, burada çıxma, çıxmaya vurduğuma görə sürətlə vurdum. Sürət olduğu kimi qaldı. Məxrəc oldu birincinin kvadratı çıxılsın ikincinin kvadratı. Birincini kvadrata yüksəldəndə kvadratla 12 ixtisar getdi, qaldı 6-nın kök altında x çıxılsın. Bunu da kvadrata yüksəldəndə 9, 12 ilə də 2 ixtisar getdi. Qaldı 6-nın kök altında y. Bunu yenidən qoşmasına vururam və ata koşnasını vuranda olur 6-cı dərəcənin kök altındakı x + 9 6-cı dərəcənin kök altındakı y sürəti də vururam. Və yenə məxrəcdə kvadratlar fərqi olduğuna görə birinciyinin kvadratı çıxılsın ikinciyinin kvadratı alınır. Birincinin kvadratı bizə verir 6 ilə 2 ixtisar gedir 3-ün üzərindən kök altındakı x, ikinciyin də kvadratı v 81, yenə kvadrat olanda kvadratla 6 ixtisar gedir 3-ün üzərindən kök altındakı y qalır. Burda birinci mötərzə ilə bu məxrəc eyni olduğuna görə artıq ixtisar getdi. Deməli qaldı bu iki dənə mötərzənin hasili. Bunu belə də saxlamaq olar, vurub açmaq da olar. Növbəti tapşırığımız 64-dür. 64-cü tapşırıqda deməli ifadəni sadələşdirib sonra qiymətin yerinə qoymaq lazımdır. Deməli yazıram 64. 64-də bu iki dənəsini yazıram. 1 üstdə kök altında a ilə 1 üstdə 4-cü dərəcədən kök altında a-nı yazıb və bunlara baxıram, bu bizə müxtəsər vurma düsturu verir. 1-in kvadratı çıxılsın 2-nin kvadratı yazıram. 1-in kvadratı 1 eləyir, çıxılsın. Bu da olur 8-ci dərəcənin kök altında a-nın kvadratı. Həmin o kvadratından da 8 ixtisar gedir, qalır 4-cü dərəcədən kök altında a bərabərdir. Yenə 1-ci ni yazıram. 1 üstə gəl kök altında a-n. Bu içisi bizə yenə müxtəsər vurma düsturu verir. Olur 1 - 4-cü dərəcədən kök altında a-nın kvadratı. Kvadratla da 4 ixtisar gedir, qalır kök altında a. Yenə də 3-cü dəfə bir də müxtəsər vurma düsturunu tətbiq eləsən 1 - kök altında a-nın kvadratı eləyirik. Bu da eləy 1 - a = 1 a-nı da 82 verib. Birdən də 82 çıxanda qalır 81 həm də mənfi sin ikincisində Deməli nə etmək lazımdır? Əvvəl diqqətlə baxıram nəyə? Məsələn, bunun hədləri ilə bunun hədləri eyni deyil, fərqlidir. Amma bununla bunun hədləri eynidir, sadəcə görə işarə fərqlənir. Deməli, birinci n olduğu üçün yazıram, 3-cü dərəcədən kök altında a kvadratı - çıxılsın 3-cü dərəcədə bu çıxılsın üstə gəl 1 yazaq, sonra üstə gəl 1 çıxılsın 3-cü dərəcədən kök altında a. Yəni toxtalanan yerini dəyişdim. İndi ikincini olduğu kimi yazıram. 3-cü dərəcədən kök altında a + 6-cı dərəcədən kök altında a + 1 və burada 1-lə e, bunu yerini dəyişdirirəm. 3-cü dərəcədən kök altında a + 1 - 6-cı dərəcədən kök altında a yazıram. Nəyə görə? Çünki bax bununla bu eynidir, bir dənə bunlar fərqlidir. Ona görə də deməli bu bizdə müxtəsər vurma düsturu kimi a olasıdı, bu da b olasıdı. Yəni a-nın kvadratı - b-nin kvadratı yazacağam. 1-ci mötərizənin olduğu kimi yazıram, 3-cü dərəcədən kök altında a kvadratı + 1 - sıxın 3-cü dərəcədən kök altında a. Bura müxtəsəri tətbiq eləyirəm, bu olur. Bunun kvadratı 3-cü dərəcədən kök altında a üsə 1-in yenidən mötərizə kvadratı çıxılsın 6-cı dərəcədən kök altında a-nın kvadratı bərabərdir 3-cü dərəcədən kök altında a kvadrat üsə 1 çıxılsın 3-cü dərəcədən kök altında a yazdım. İndi baxıram ikinciyə. Iki. Deməli bunu kvadratə yüksəltməkdən ötürü siz, siz bu qrafda kvadratə yüksəltdirdiniz. Cavabını yazaq. Deməli bunu kvadrat sə üç yüksəldəndə olur birinciyin kvadratı, yəni üçüncü dərəcədən kök altında a üstəg e, a-nın kvadratı + 2-nin hasilin 2 misli 2 üçüncü dərəcədən kök altında + 1. Bir, bir dənə də bu olasıdır. 6-cı dərəcənin kök altında onun kvadratı da 6 ilə 2 ixtisar gedir. Qalır üçüncü dərəcədən kök altında a. İndi burada e, 1-ci olduğu kimi qalır. 3-cü dərəcədən kök altında a kvadrata. Bundan bunu çıxandır, üstə gəl qalır. 3-cü dərəcədən kök altında a üstə gəl 1. Yəni bax bu ifadəni kvadrata yüksəltdim. Bundan da bunu kvadrata yüksəltdirib çıxanda qaldı bu. Belə qaldı. İndi bunu da gətirib burda yerinə yazsam. Deməli üçüncü dereceden kök altında a'nın kvadratı Üste gel biri yazıram sonra üstte gel üçüncü dereceden kök altında a'nı yazıram İndi burada da yine bu bize a verir bu da bize b verir yani a'nın kvadratı çık b'nin kvadratıdır beraber indi bunu ben kvadrata yükselsin olur birincinin kvadratı üçüncü dereceden kök altında A kvadratının kvadrat olası da üstü 4 üstə gəl 1-ci ilə 2-ciyin hasilinin kimi istə 2 3-cü dərəcədən kök altında kvadratı üstə gəl bir dənə də burada 1-in kvadratıdır 1-dir bir dənə də çıxılsın bunun kvadratı bunu da kvadrat eləyi 3-cü dərəcədən kök altında a-nın kvadratı bərabərdir burada deməli biz a-nı köksün, kökdən, kökdən çıxarda da bilərəm, çünki a kubu vuradı, 3-cü dərəcədən alınır, k√ altında 3-cü dərəcədən a. Sonra burada heç nə getmir, üstə gəl. Bir dənə yox, bununla bu eynidir. 2 dənə eyni ifadədən bir dənəsini çıxanda qalır bir dənəsi, yəni 3-cü dərəcədən kök altında hani kvadratı və bir dənə də qalır axırda +1. Bu oldu bizim ifadəmizin yekun qiyməti. İndi Bizə də deyir ki, a-nın yerinə 27 yazaraq hesabla. Hələ ifadəmizin hes qiymətini hesablamaqda lazımdır. 27 vurulsun. 3-cü dərəcədən kök altında a-nın yerinə də 3-ün kubu yazırıq 27-nin yerinə. Üstəcə 3-cü dərəcədən a 27-dirsə 27, 27 3^3-dür. Üstü 3-ün üstündə 3, üstünə də 2 olanda eləyir 3^6 + 1. Bərabərdir. Burdan kök çıxır 3. 3-ü 27-yə vuran da eləyir 81 üstə gəl burdan 3-cü dərəcədən gedir qalır 3-ün kvadratı eləyir 9 üstə gəl bir dənə də 1 var burada bu da eləyir 91. Desəm bunun cavabı arxada 99 veriblər amma belə düzdür. 91. Bu da oldu 64-cü tapşırıq. Qaldı bir dənə 65-imiz. 65-də Deməli baxın kimi görürəm ki, burada 4-cü dərəcədən kök altında x-i ortaq vuruq çıxartmaq olur. Onda mötəhzdə qalır x+y. Burdan da mənfi 4-cü dərəcədən kök altında y-i ortaq vuruq çıxarsam yerinə x+y qalır. Məxrəcdə də kök altında x-sın kök altında y-dir. Bir dənə vurulsun var 4-cü dərəcədən kök altında x üstə gəl 4-cü dərəcənin kök altında y. Demə, sürətdən 2 dənə vuruq çıxar. İndi bunların hər içində x + y vuruğu varsa, ikinci mötərizəmizdə də olar. 4-cü dərəcəsinin kök altında x - 4-cü dərəcəsinin kök altında y vurulsun. Bu da surətə vurulur. 4-cü dərəcəsinin kök altında x + 4-cü dərəcəsinin kök altında y məxrəcində də kök altında x - kök altında y ifadəsidir bərabərdir x+y-ni yazıram. Bu bizə kvadratlar fərqi verir. Birincinin kvadratı yazsam, kvadratla 4 ixtisar gedir, qalır kök altında x çıxılsın, bu da 4-cü dərəcənin kök altında y-nin kvadratıdır. O da 4-cü dərəcənin kök altındadır. 4-lə 2 ixtisar gedir, qalır kök altında y. Kök altında x çıxılsın kök altında y və bunlar da ixtisar gedir, qalır x+y. İkincisində də yenə baxıram nəyə dəqiqram. Deməli, surət olduğu üçün yazıram. Surəti yazandan sonra a kvadratı - b kvadratı 3-cü dərəcədən kök altında a - 3-cü dərəcədən kök altında b məxrəci vurğularını ayırıram. Deməli, burada da 3-cü dərəcədən kök altında A var. Burda da 3-cü dərəcənin kök altında A var. Deməli 3-cü dərəcədən kök altında A-nı ortaq vuruq çıxartdıramsa, burdan A-nın bir dənəsi çıxdı. Qaldı 3-cü dərəcədən kök altında A-nın kubu. Üstə gəl burdan da kök altında A-nı çıxartmışamsa, 3-cü dərəcənin kök altında B-nin kubu qaldı. Və sonra bunlar yerdə qalan 2 dənəsindən mənfi 3-cü dərəcədən kök altında b-ni çıxardıram ortaq vuruq. Onda qalır 3-cü dərəcədən kök altında a-nın kubu çıxılsın 3-cü dərəcədən kök altında b-nin kubu. Paraverd. Deməli yenə surəti yazıram elə olduğu kimi a kvadratı - b kvadratı 3-cü dərəcədən kök altında a çıxılsın 3-cü dərəcədən kök altında b bərabər. İndi burada mötərzələnin içi, burada mənfi çıxartmışam, içisi də müsbət olur. Mötərzələnin içi eynidir və kubla bu kub üçsə gedir, qalır a, burada da bunlar ixtisar gedir b. Yəni bu a üstəcəl b-dir. Bu da a üstəcəl b-dir. Deməli hər ikisindən a üstəcəl b-ni çıxardıramsa, ikinci mötərzədə qalır. 3-cü dərəcədən kök altında çıxılsın, 3-cü dərəcənin kök altında b. Bunlar da ixtisar getdi. Sonra bunu kvadratlarla vuruqlarına ayırsam, onlar a - b a+b məxrəcdə da a+bdir. Bu vuruqlarda ixtisar getdi, qaldı a-b. Bu da oldu çalışma 65. Bu mövzu bu qədər. Növbəti mövzuda görüşərik inşallah. Sağ olun.